Bugün sizə özü var adı yox qəsəbəsində, yəni bina savxoz ərazisində məskunlaşan bu ailədən söhbət açacağıq. Kadrda gördüyünüz bu körpələrin anası yaşamaq istəyir. Azərbaycanımızın gələcəyi olan körpələrinə görə ailənin yaşam durumu bu daxmanın görüntüsündən bəlli olur. Xanım həm xəstədir, həm də maddi durumları çox pisdir. Əməliyyata görə sənə və sümü qoşdur. Sən hara gedirəm, müraciət eləm, baxmıyor. Nazırlıydan, ben xanımla belə, qontdan belə gəzmişəm. Altı uşağımı qoy, saxlayayım da, bir yerə çıxardım, yaşayayım, ölməyim. Sosial yazmı hocam? Bir birinə qədər yaşamaram, deyir. Sənə vuracaq başıma. Onsuz da vurur, ağır verir. Ona görə mənə köməyirəsən, xahiş edirəm. Ben dağınayam, altı balam döyüdüm. İki qızdı, bir oğlandı. Bu qızlara görə yaşamaq istəyirəm. Xəstəliyinə gəldikdə ölkəmizdə Səhiyyə Nazirliyi fəaliyyət göstərir. Azərbaycan səhiyyəsinin əsas vəzifəsi xəstəlikdən əziyyət çəkən hər bir Azərbaycan vətəndaşının sağlamlığına qovuşmasına xidmət etməkdir. Xarabanı xatırladan yaşayış yerinə və maddi durumuna gəldikdə isə bu işlərlə də məşğul olan dövlət qurumları var. İnanırıq ki, bu kadrlardan sonra aidiyyatı qurumlar bu ailə ilə maraqlanacaqlar. Çünki bu əraziyə nəzarət edən Suraxanı rayon icra hakimiyyətinin məsul şəxslərinin başı insanlara zülm verməyə, bu ərazidən sakinlərin dili ilə desək qazanc əldə etməyə qarışıb. Onların əsas işi söküb dağıtmaq, insanlara yuxarıdan aşağıya baxmaq, qazanc əldə etməkdir. Körpələri ilə belə bir daxmaya möhtac qalan xəstəlikdən əziyyət çəkən bir ailənin necə yaşaması onlar üçün maraqlı deyil. Bu səbəbdən də digər aidiyyatı qurumların bu ailə ilə maraqlanacağına inanırıq.